Bu xəbər yəqin ki, daha çox sosial şəbəkə istifadəçilərini sevindirəcək. O kəsləri ki, getdikləri məkanlarda sözün həqiqi mənasında internet axtarışına çıxırlar. Bəli, ölkəmizə keçiriləcək ilk Avropa oyunları ilə əlaqədar insanların daha çox olduğu ərazilərdə pulsuz internet olacaq. İyunun 12-sindən 28-nə qədər ölkəmizə keçiriləcək birinci Avropa oyunları ərəfəsində ictimai yerlərdə, parklarda və Olimpiya kəndində pulsuz Wi-Fi istifadə veriləcək. Bu iş əsasən mobil rabitə operatorları və provayderlər tərəfindən həyata keçiriləcək. Provayderlərə 2 ay ərzində bu işin pulsuz həyata keçirilməsi təklif edilib. Daha sonra isə ödənişli olacaq. Bulvar ola bilər, fontan bağ ola bilər və digər ictimai yerlər anlaşılıb hal-hazırda bunların siyasi dəqiqləşdirilir və oyunların keçiriləcəyi müddətdə bunlar pulsuz istifadə olunacaq. Və sonralar isə onlar, yəni əgər bu şirkətlər, provayderlər bunu davam etdirərlərsə, onlar artıq pullu xidmətə keçə biləcəklər. Artıq bu barədə müəyyən məkanlara tapşırıqlar da verilib. Dənizkənarı Bulvar İdarəsinin rəis müavini Nazim Məcidov deyir ki, nəinki oyunlar zamanı, hətta oyunlardan sonra da bulvar ərazisində pulsuz internetin olması istiqamətində işlər gedir. Hələ 2012-ci il Avroviziya mahnı müsabəqəsi dövründə biz nail olduq ki, bulvarın əksər yerlərində Wi-Fi şəbəkəsi oldu və insanlar rahat istifadə etdilər. Amma indi get-gedə bu şəbəkə az bir yerdə var, əsasən də böyük obyektlərdə. Amma biz artıq danışıqlar aparmışıq. Çox güman ki, bu yaxın gələcəkdə bulvarın hər bir yerində, xüsusilə də pulsuz Wi-Fi-ların olmasına biz nail olacağıq və çalışacağıq ki, gələn qonaqlar bulvar arasında gəzərkən rahat istifadə eləsinlər. Şəhər sakinləri də bu xəbəri sevinclə qarşılayıb. Eyni zamanda onlar ictimai yerlərdə pulsuz internetin hər zaman olması arzusundadırlar. İnternetin hər yerdə pulsuz olması cəmiyyəti əhalisində yaxşıdır. Yaxşıdır. Sərf eləyər bütün tələbələrə. Wi-Fi-nin olması əlbəttə ki, hamı üçün yaxşıdır. Mən üçün də, tələbələr üçün də, hamı üçün. O ki, qaldı hər zaman müzakirə mövzusu olan dayanacaqlarda Wi-Fi-nin olması məsələsinə, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin rəsmisinin sözlərinə görə, bütün dünyada olduğu kimi ölkəmizdə də bu özəl şirkətlərdən asılıdır. Yəni, dövlətin yaxın gələcəyi üçün belə bir planı yoxdur. Mürvət Salikoğlu, Zar Səfərov, Space.